Lənkəran rayonunun Cil kəndindən olan bal kolleksioneri kimi tanınan Əli Əkbərov Şağlasav kənd sənətkarlıq evində çalışır. O, Azərbaycanın tanınmış müğənnilərinin plastikalarını yığaraq evinin bir otağını səslər muzeyinə çevirib. Kolleksioner deyir ki, elə vaxt olub bir neçə gün ac qalıb, son qəpiyini vala verib, bununla da mənəvi azlığını aradan qaldırıb. O, hələ də yeni tapıntılar üçün axtarışlarını davam etdirir. Onun üçün bu vaxta qədər ən çətin tapılan val xalq artisti Rübabə Muradovanın albomu olub. Uşaqlıqdan musiqiyə, incəsənətə böyük marağım olduğu üçün həmişə arzum olub ki, mən özümün şəxsi arxivim olsun. İstədiyim vaxt, istədiyim sənətkarın səsini dinləyim, onların avazlarını dinləyim və bundan zövq alım. Ona görə mən gözümü açdım, ata evimizdə radio və patifon gördüm. Azərbaycan musiqi nümunələrini, vallara yazılmış mahnılar gördüm və belə mən daha həvəsə gəldim və belə bir kolleksiyanın, belə bir fondu yığmaqdan ötəri Azərbaycanın müxtəlif rayonlarını, o cümlədən Lənkəranın kəndləri, şəhərdə, Bakı şəhərində, Bakının kəndlərində bunları yığmağa başladım. Aylar, illər ötdü, mən 11-ci sinifi qurtardım. 90-cı illərdə Bakı Mədəni Maarif Texnikumunun tələbəsi oldum. O zaman mən Bakı şəhərində yaşayan gözəl sənətkarlarımızla vaxtaşırı görüşdüm. Onlardan da bu plastinkaları əldə elədim və bizim gözəl müəllimlərimizdən əldə elədim. O zaman musiqi mağazalarda, mədəni mallar dükanlarında plastinkalar satışı artıq var idi. Orada da mən cibimin son qəpiyini də hətta bəzən verib bir plastinkaya dəfələrlə əldə elədim. Və 2000-ə yaxın hal-hazırda gördüyünüz bu evdə, bu kolleksiyada Azərbaycan musiqi mahnıları, muğamlarımız, bizim gözəl yadigar səslərimiz, unudulmaz ifalarımız vardır. Bu plastinkaların içərisində bizim gözəl sənətkarlarımız Cabbar Qaryağdıoğlu, Xan Şuşunski, Seyid Şuşunski, Zülfat Gözəlov, Yavər xanım Kələntərli, Məcid Beypudov, Həqiqət Rızayeva, Gülxar Həsənova, İslam Abdullayev, Rübabə xanım Muradova kimi gözəl səsli müğənnilərimiz var və 1905-ci ili, 1910-cu ili, 1916-cı ili, 1930 və 40-cı illəri, 50-ci illəri, 60-cı illəri əhatə eləyir. Əksəriyyəti bu illəri əhatə eləyən vallardır. Əvvəla bu musiqi sənət əsərləri, bu bizim xalqımızın bu dəyərli maddi mənəvi irs, bunların bizim xalqımızın sərvətidir. Bunlar bizim milli dəyərlərimizdir. Bunların qiyməti yoxdur. Bugün gənclərimiz qonşu kənddən, bizim kənddən, digər rayonlardan gəlirlər, musiqiyə qulaq asırlar, muğamlara qulaq asırlar. Bunlar, düzdür, bunlar qiyməti yoxdur, amma bəzən görürsən ki, mənə 500 manat, mənə 1000 manat, 1500 manat təklif ediblər. Bir vala görə mən bundan imtina eləmişəm. Bu qədər səslərə qulaq asan insan təbii ki, musiqi duyumu, musiqiyə yanaşması biganə olsun. Bizim Azərbaycanın, bizim bölgənin xüsusilə çox dəyərli sənətkarların da burada plastinkaları var. Həqiqət Rızayeva, Gülağa Məmmədov, Cahan Talışınskaya, Haşim Kələntərli, Yalçın Rızayev, Cənali Əkbərov kimi sənətkarlarımızın da plastinkaları var və hər dəfə mən bunlara qulaq asanda özüm üçün zümzümə edirəm. Şübhəsiz ki, bu qədər səslərə qulaq asan, bu qədər inciləri dinləyən oxumağa eşqi, həvəsi olmasın. Mən indi sizin üçün bir Talış xalq mahnısını Zəngiyarımdan bir kuplet oxumaq istəyərdim. Dasadam da pey, ağam baga pey. Dasadam da pey, ağam baga pey. Bınış kolçasa pey, bınış kolçasa pey. Nana başlığı bun şarabuni, farabuni, tükezi hamroyo.
Nana başlığımın şarabını, farabını tükezi hamroyo. Zengi yarım, zengi yarım, acab qaşang ey. Zengi yarım, acab firang ey. Zengi yarım, acab qaşang ey. Zengi yarım, acab firang ey.